Mələyinəcə sən? Özü yaxşı hiss eləyirsən? Yaxşıyam. Mələyə neçə gündür gəlib gedirəm, heç nə danışmırsan. Bəlkə özü və qəst eləməyin səbəbini deyəsən? Fərid, mənə evə apar. Anam rayondan gəlir, məni bu vəziyyətdə görməsin burada. Yaxşı. Nihat bəy, işlər heç yaxşı deyil. Sizə illər öncə dedim ki, bu işə qarışmayın. İndi hamımızı təhlükəyə atmışsınız. Nə olub, nə məsələdir? Türkiyədən zəng eləmişdilər. Kimlərsə Nazanı araşdırırlar. Necə yanı araşdırırlar? Nazanı kim tanıya bilər axı? Belə də əmin olmayın. Demək, izinə düşüblər. Altay zəng vurmuşdu. Dünən iki nəfər fabrikdə olublar. İşçiləri sorğu-sual eləyiblər. Nə öyrənə bilərlər ki? Hamı Nazanı Türkiyədə iş adamı, fabrikanın müdürü Mustafa Erolun həyat yoldaşı kimi tanıyır. Bir tək Erol bəy Nazanın nazlı olduğunu bilirdi. O da rəhmətə gedib. Yanılırsan Nihat bəy, Erolun bacısı həyatdadır. Əgər onu tapsalar, Nazanı ifşa eləyəcəklər. Düz deyirsən, təcili nəsə eləməliyik. Nazanın bu qisas məsələsi bizim sonumuza çıxacaq. Sizə o vaxtı dedim ki, bu işə qarışmayın. Aytas xanım, biz illərin dostuyuq. Sizi necə çox istədiyimi də yaxşı bilirsiniz. Mən nazilərini tək buraxa bilməzdim. İbrahimin atama etdiklərini unuda bilmərəm. Mən bu borcu qaytarmalıyam. İbrahimin qanını yerdə qoymayacaq. Kim sattı bizi? Kim sattı diremizi? Yüzümü çevirip bana giyesen.
Kim deyirəm saptı bizi? Abraba, sənə xəbərin var. Mamet bilsə, səni də, məni də yox eləyəcək. Kişi, mən hardan bilərdim ki, olan yarısı orqan işçilərdir. Sən bilmə, mən bilməyim, kim biləcək bunu? Nə danışsın sən, xəbərin var sənin. 100 min malımız yoxdur ortada. 100 min. Mamet bizdən 300 min istəyəcək o mala görə. Xəbərin var. Kim ama bir qədən dəxləcəyə yoxdur. Sən qurulsan planı, sən də əziyyətini çəkərsən, vəssalam. Kişi, nə mən quran plan? Sabidən söz deyim mi? Mütləq Mamedə xəbər verilməlidir. Öldürsə belə Mamedə xəbər verilməlidir. Başa düşdün? Çünki məcburuq. Bizim ailəmiz də var. Onlar da yox eləyər Mamed. Mənim ailəm zadım yoxdur. Mən avar adamam. Ancaq Sabidə mən yaxşılıq eləyə bilərəm. Qoy mən özüm danışıram dürüstlərlə. Gözlə. Rüstəm, başımıza iş gəlir, olmayası. Deməli, biz o sərhədi keçəndə polisçiləri bizi az qaldı, tuturdular. Demək olar ki, tutmuşdular, zorla qaçıb canımızı qutatdıq. Malların əksəriyyət içəsi onlar da qaldı, Rüstəm. Ay, Rüstəm, indi bu məsələdə günahkar biz deyilik, axı. Biz haradan bilə bilərdik ki, onlar şöbə işçiləridir, polislərdir. Bir təhər yoluna qoymaq lazımdır, daha da. Vəziyyət yaxşı deyil. Sönməyə vaxt tapdı ki. Buna da gözüm seçmir bu yazıları. Uy, ürəyim tutdu. Görün hansı evdir. Ay Allah. Heç ünvan zat da yazmayıblar qapının üstünə. Nə bilim indi hansı qapıdır. Salam xanım. Salam Aybalı. Mələk sizi gözləyir. Nailə gələcək deyə dalımcan. Gəlin, mələyin işi var idi, işi yox çıxdı. Özü niyə gəlmədi? Gələcək, siz narahat olmayın, keçin içəri. Nəsə elə bir narahatsız, hə? Narahat deyəndə ürəyim tutub, Aybalı. Ürəyim tutub. Darıxmayın indi, siz çatdıracaq mələyi yanı. Allah köməyin olsun, Aybalı, Allah da budursun. Əminə xala, harada qaldın axı? Telefonuna da zəng çaldım. Mən neyniyim, kimdən əlaqə qurum?
Salam aleyküm. Vay, Xəlil, hoş gəlmisən. Anlatırsın. Sağ ol, həmişə azadlıqda. Sağ ol. Çıxdığını eşitdim. Dedim, gələrsən, mənə də baş çəkərsən. Neçə gündür gözləyirəm, səndən xəbər çıxmır. Əmi, çıxan kimi Şəkiyə getmişdim. Getdim, atamın qəbrini ziyarət elədim. Gələn kimi də sən yanağa gəlmişəm. Nətərsən, işlərin nətərdir? İşlər yaxşıdır. Şəkidə vəziyyət nətərdir? Çoxdan da oralara getmirəm. Yaman dağılmışam. Maşallah, elə burada da Şəki yaratmışsan özə. Dağ, meşə. Geç otur. Mamətlə nətər görüşüb eləmişsən, yoxsa? Dünən gələn də 5-10 dəqiqəliyə elə ayaqüstü. Qulağıma bəzi sözlər çatır, deyir, nə bilim, ətrafındakıları qorxuzub saxlayır. Bir dənə də qızı saxlayır, qorxuzub. Şantaj eləyir, nə eləyərəm, deyir, qızı elə qorxu altında saxlayır. Əmi, sən bilsən ki, mən heç kəsin şəxsi həyatına qarışmıram. Amma mən maraqlanıram, görün, Mamed o qızı nə məcburiyyətində yanda saxlayır. Əgər nəsə bir hədə qorxu gəlirsə qıza, nəsə bir variantla yanda saxlayırsa, o Mamed də olsa mən onu bağışlamaram. Belə şeylər bilirsən ki, bizim kitabımızda yazmır. Sən yenə də işini ehtiyat tutur. Gəlin, keçin xanım. Gəlin, narahat olmayın. Burası səhərindir. Gəlin, keçin burada əyləşin. Darıxmayın. Əyləşin. Xoş gördük sizə, Əminə xanım. Sağ ol, əyləşin. Ay bala, başına dön. Xanım, su verir sizə. Yox, yox bala, istəmirəm. Əminə xanım, mələk gələ bilmədi, işi çoxdur. Onun yerinə biz gəldik. Siz heç yerdən narahat olmayın. Biz sözümüz hər şeyi həll edəcəyik. Allah sizdən razı olsun, ay bala. Bilirəm, mələyə çox köməkli gəlirsiniz. Mamed müəllim də qardaşım olsun, yaxşı adamdır. Çox köməkli gəlirsiniz. Əminə xanım, Mamed müəllim bütün işçilərinə belə qayğı göstərir. Hamını kömək eləyir. Arzu balam. Can. Mənim qızımın kimi kimsəsi yoxdur bu şəhərdə. Tək tənhadır. Siz ki, Nailə balama, mələyimə, qanadlarınızın altına almışsınız. Allah sizdən razı olsun, ay bala. Elə bil ki, o da sizin qızınızdır. Arzu. Arzu. Çox şükür getdim, ha. Nə deyim, valla. Nə deyim. Biləndə ki, mənim qızımın qayğısına qalırsınız. Mamed müəllim də onu qoruyur. Valla, sevindiyimdən ağlamışam. Əminə xanım, siz heç nədən narahat olmayın. Nə qədər ki, bizlər varıq, mələyə heç nə olmaz. Allah sizdən razı olsun, ay bala. Həh, yaxşı, bəlkə bir xatirə şəkli çəkdirək. Hə? Xatirə, xatirə. Xatirə. Xanım, orada yoxsa burada? Elə burada şəkli çəkdirək. Buraya yaxşı. Durma ayağa. Nə şəkil, ay bala. Bir yerdə şəkilimiz olsun. Mələyə. Mələyə göstərək, sevinsin ki, anası qədər. Baxın bura. Hə, ona göstərək. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə tapım onun. Biraz belə gülümsüyün. Gülümsün, Əminə xanım. Gülüm, gülüm, gülüm. Təbəssüm. Əla. Əyləşin. Mələyə deyin ki, anan gəlib, səni gözləyir. Yaxşı, bala. Yaxşı, Əminə xanım. Ağrıyırsınız? Ürəyim tutub. Bir şey lazımdır sizə? Yorulmuşam, biraz ürəyim tutub. Bir şey olsa biz buradayıq, Əminə xanım. Oldu mu? Yaxşı. Sağ olun. Yaxşı, bala, başına dönərəm sən. Thank you.
Sən mənə dəli eləmək istəyirsən. Bu ikinci dəfə də özünə qəsd edirsən. Səbəb nədir axı? De, mən də bilim də. Məndən üçün soruşma, Fərid. Bu münasibət bizə ancaq zərər verəcək. Xahiş edirəm, məndən uzaq dur. İstəmirəm sənə zərər gəlsin. Sonra özümü necə bağışlayaram? Sən də danışdığı bilirsən. Mən səndən əl çəkməyəcəm. Bunu yadında saxla. Qaldı ki, zərərə, ən böyük zərəri mən səndən ayrılsam olacaq. Xahiş edirəm, Fərid. Məndən uzaq dur. Mən və sən heç vaxt bir yerdə ola bilməyəcəyik. Mələk, sənin həyatında nə baş verir? İntihar eləməyinin səbəbi nədir? Nədir axı, de, mən də bilim də. Fərid, dedim axı, məndən heç nə soruşma. Bizim münasibətimiz alınmayacaq. Xahiş edirəm, uzaq dur Fərid məndən. İstəmirəm sənə nəsə olsun. Mənə nə ola bilər axı? Nə deyir səni qorxudan səbəb? Fərid... Mən... Mələk, bir dəqiqə. Səndən bir dənə cavab istəyirəm. Gözümün içinə bax. Mən sevirsən. Səni sevirəm. Özümdən də çox sevirəm. Buna görə də deyirəm ki, uzaq dur məndən. Bu sevgi bizə zərərdən başqa heç nə gətirməyəcək. Mən sənə bəla olacağam, Fərid. Necəsən, mən özünü necə hiss edirsən? Yaxşıyam, yaxşı hiss edirəm. Qoymadım yanımda qalın, çox maraqlı oldum. Qalın sənin burada. Narahat olma, Fərid yanımdaydı. Çox sevirsən. Bəlkə də olmasaydı, indi ölmüşdüm. Aqizə elə söz danışma, mələk. Bir də elə dəlliklər eləmə. Mən çox qorxudum. Mələk, bir dənə xalaya zəng çatmır. Necə yəni zəng çatmır? Bu saata qədər gəlib çıxmalıydı. Zəng elədim, danışdım normal. Dedi ki, gəlirəm, yoldayam. Gəlməyib. Nə qədər zəng elədim, telefonu zəngləyəm. Zəng eləyim. Bu boyda şəhərdə o necə... Şəhəri də yaxşı tanımır. Qoy Səkinə xalaya zəng eləyim ilə. Yol, qadınları gedirik. Götürür. Açmır. Neyə bilərik, başqa kim yəni? Səkinə xala, salam. Anam çıxıb rayondan. Çoxdan çıxıb. Yaxşı, sağ ol. Yer çoxdan çıxıb. Ünvanı doğru vermişdin sən, bəlkə səhv yazmışsan. Vermişəm, qapısına qədər, hər yerinə qədər, bütün dəqiqliyi ilə vermişəm ünvanı. Şəhəri də yaxşı tanımır. Qorxuram başına bir iş gələ. Başqa kimsə var, şoförün nömrəsini bilirsən. Heç nəyə nömrəsini bilmirəm. Mələk, gedim sənə su gətirəm.
Salam mələyim, narahat olma. Anan yaxşıdır. Dediklerimi etməsən, ananı bir də görməzsən. Mamid! Kız hakkında gelende yaman fikre gittin ha. Ha o burada eğlenceli. Özü çok yandırma. Ama anasına yaman inanmıştım. Mena bak Yegez, dedilerim hakkında bir şey öğrenebildin. Ha, maraqlı haberlerim var. Aha. Demeli Nazan Erol. Türkiye'nin çok meşhur bir fabrikasının sahibi Mustafa Erol adlı sahibkarla Nazan Erol aile hayatı kurup. Aha. Demeli 13 yıl bir yerde yaşayabilirler. Nazan Erol onunla aile hayatı kuranda Mustafa Erol'un 70 yaşı olub. Maraqlı burasıdır ki, Nazan Erol kimi özel bir hanım birdenbire 70 yaşlı xəstə bir kişiyle aile hayatı kurur. Göygöz, burada ne var ki? Bu dəqiqə cavan qızlar qoca kişilerle pula göre elə aile hayatı kururlar. Arzu, sən mənə diqqətlə qulaq asıram. Fikrim məndə olsun. Qulaq asırsan, deyirəm ki, 13 il bir yerde aile hayatı kururlar. Ve təsəvvür elə gilən ki, 13 yıl bundan əvvəl Nazan adında ortalığa bir şəxs çıxıb. Ama ondan əvvəl başka bir adlı olub. 13 yıl əvvəl Nazan bəs harda olub? Harda yaşayıb? Ay Allah, sən məni öldürməsən, rahatlaşmayacaqsan. Göygöz, sənə 100 dəfə demişim ki, məlumatı mənə ətraflı ver. Qulaq as Arzu, ümumiyyətlə, harda belə qara, qura işler varsa, məni oraya göndersin. Deyirəm sənə ki, 13 yıl öncə belə bir adam olub. Hə. Ondan əvvəl belə adam yoxdur, heç bir qeydiyyatdan keçməyib. Başa düşdüm belə. Sən bütün məlumatları mənə ətraflı ver, öyrən, sonra dedə. Gəl belə eləyək. Nazan Erolu belə gəl. Bundan belə, bundan sonra sən mənə heç nə demirsən, məndən heç bir xəbər almırsan. Mən bütün məlumatları toplayandan sonra gəlib sənə xəbər edəcəm. Çünki mən nəsə öyrənib sənə xəbər eləyəndə, sən başlayırsan mənə belə yersiz suallar verməyə. Göygöz, dost deyil. Dost yolunda boran olar, qar olar. Elə dostunam deyə bütün bu işlərə girmişəm də. Getdik. Anam, ay bala, haradasan? İşlerim var idi biraz hemen. Neyinirdin bu boyda, maşın göndərirdin dalımca. Özüm gəlirdim de. Gel şu an yukarı, gel. Anam, boşuna dönüm, ay bala. Həminə xala, necəsən, necəsən? Sağ ol, boşuna dönüm, yaxşıyam. Yaxşıyam. Ey, ananı üçün, ay bala. Çox zəhmət çəkirsən, bilirəm. Başına dönüm. Mamed müəllimin. Çox arxadayaq oldu bala bizə. Allah ona da arxadayaq olsun, ilahi ya Rəbbim. Zarafatdır. İndiki zamanda qardaş qardaşa 5 manat pul vermir, qızım. Gör nə yaxşı insandı bu. O boyda köməkliyə elədi bizə. Ay balam, mən onun borcundan necə çıxacaq? Çox xəcalət verdi o bizə. Əminə xala, sən özünə fikirləşmə, sən yaxşı oldu. Bizim səndən başqa arxa dayağımız yoxdur.
Düz deyir Nailə. Sən üçün ev fikirləşməli. Allah tək sizin işiniz avanda olsun. Əməliyyat qutarsan, hər şey yaxşı olacaq. Narahat olma. İnşallah, valla, inşallah. Sən fikir eləmə, başına dön. İşin də ol. Yaxşı, hər şey yaxşı olacaq. Qorxma. Qorxmuram, kızım, qorxmuram. Sən bizə görə güclü ol. Sən bizim anamızsın. Alo, evimizin yanındayım, çıx bayraq. Sənə sürprizim var. Nə olub, nə istəyirsən məndən? Sənə sürprizim var. Ana, mənim oğlu balam, mənim gözəl balam. Sənin üçün çox darıxmışdım, anacan. Mən də sənin üçün çox darıxmışam, mənim gözəl balam. Axı ki, qızımı da görə bildim, şeytanım. Sən get evə, Mələk xala evdə səni gözləyir. Ana da indi... Əminə söhbət edib gəlir. Yaxşı gözəl. Yaxşı alaca. Üçünə qurban. Şeytanım. Sən nə cürətlə qızıma yaxın durmusan? Başa düşmədim az. Nə qışqırsan mənim üstümə? Hə? Unutma ki, o uşaq mənim uşağımdır. Nə vaxt istəsən, haçan istəsən. Gəlib uşağı mən görə bilərəm. Aydın oldu. Axırı əvvəl bilməli idi ki, onun atası mənə. Sən atasan ki? İndi yadına düşdü ki, bir qızım var. Yox, Arif. Mən icazə vermərəm ki, uşağı o çirkin əməllərin alət edəsən. Bir də mən hər şey bilirəm. Bilirəm ki, bütün bu oyunların hamısı məni aldatmaq üçündür. Mənə nağıl danışma. Elə bilirsən, mənim heç sənə xəbərim yoxdur. Hə? Rəfiqən mələk var, ha? Qocanın yanında yaman hərlənir. Xeyri ola, nə məsələdir? Yeri gəlmişkən. Mələk deyir ki, mənə qocasından pullar alıb gətirsin. Mənim borclarım var. Aydın oldu. Elə eləməsin ki, gedim əmnə xalaya deyim hamısını. Kəs səsini. Sənə demişəm ki, o qızın adını ağzına alma. Düzdür. Mələk o şirkətdə işləyir. Amma başqa bir şey yoxdur, Arif. Bir az insanlığın olsun. Qızın adına ləkə yaxmağa çalışma. Mənim əsəblərimlə oynama. Nə deyirlər onu da elə. Getməli idi ki, qocasından pul tapıb mənə gətirsin. Özü də tez. Uşaq evə təkdir. Get yanına. Mənim hesabıma uşağı da görə bildin. Arzu xanım. Bu nə deməkdir? Zəng eləyirəm, telefonuma cavab vermirsən. Adamları göndərirəm, qapını açmırsan. Nə eləmək istəyirsən, hə? Başlamısan. Kömək eləyir. Nədir? Sən sərxoşsan. Oyan. Nədir? Yaratdığım əsər xoşuma gəlməyir. Axmaq olmaq olmuşum. Xoşuma gəlir. Hamısı buna görə də.
Mən axı dedim bu söhbətin başını bağlayaq. İndi mən bunu götürüb atacağım. Mənə. Uşağım mən təkdən gər qalan odur. Amin. Allah sədə qoxusu gəlir balamın. Qətri gəlir balamın ona. Mən sənə 100 dəfə dedim axı Məmməd. Uşağım uzaqdan da olsa məni göstər. Uzaqdan da olsa onu bir dəfə belə qoxulayacaqdım Məmməd. Onu da mənə çox gərdin. Sənə bir sual verim Məmməd. Düşündü. Gecələr rahat yatırsan. Çox rahat yatıram. Mən düz 20 ildir gecələr yata bilmirəm. Balam axtarım. Sən daşsan Məmməd, daş. Sənə nə qədər yalvarıram, neynirəm. Uşağımı mənə göstərmirsən. Düz 20 ildir yata bilmirəm. Sən sərxoşsan, ağzına gələni də danışırsan. Sən bilirsən ki, sən 20 ildə mənim yanımdasan. İbrahimin vaxtından sənin yerinə kimsə olsaydı, çoxdan o dünyaya göndərmişdim. Sən çox sadiqsən. Həmişə də mənə sadiq olmuşsan. Pis günümdə, yaxşı günümdə yanımda olmuşsan. Ona görə indi sağsan. Başa düşürsən. Mən sənin sadiqliyinə inanıram. Bilirəm ki, düşmənin də olsan. Arxadan vurmazsan, heç vaxt. Ona görə də hələ ki, sağsan. Amma dedim ki, bu söhbətin başını bağla. Aydındır mı? Sən sərxoşsan, dur get hamama. Əl üzünü yu, kofe iç. Sabah işə çıxırsan. Dayı, mən bir də bura gəlməyim. Eşitdin mi? Arzu xanım. Yanılmırsan, Məmməd. Sən heç vaxt yanılmırsan. Amma bu dəfə yanılırsan. Sən özdə necə yanılırsan? Söhbət övladdan gedirsə, mən şeytanla da müqavilə bağlayaram, Məmməd. Nə oldu Fərid, kefin yoxdur yenə? Yo, yaxşı da hər şey. Yenə buza görə də, hə, bu? Ya, başa düşə bilmirəm. Bir insan niyə iki dəfə özünə qəsd eləmək istəsin? İnsan niyə özünü öldürmək istəsin? Heç nə başa düşə bilmirəm. Sən çox dəyişilmişsən, xır vaxtlar. Düz deyirsən. Dəyişilmişim. Mən bu günə kimi bu hissləri heç kimə qarşı yaşamamışam. Təkcə mələyə qarşı yaşamışam. Mən mələyi sevirəm. Sevgi elə bir dərddir, Fərid. Mən sənə bir şey deyim. Çox böyük bir bəladır sevgi. Böyük bir dərddir. Mən cəlsək bu işlərdən. Yox, Nihat. Sən bildiyin kimi deyil. Mən bu qızı sevirəm. Mən nə olur olsun bu qızın arxasında. Mən maraqlanacağım, araşdıracağım, görüm nə olur, nə işdi, niyə belə eləyir. Bir insan niyə özünü öldürmək istəsin axı? Yemək.
Yox. Boş verən deyil. Maraqlanacağım, görüm necə olur, yeter olur. Niye belə eləmir? Niye özünü öldürmək istəsin? Neyse, seçeyim ki, özüm seçmişim bu kebabı. Vaxt adına dönəcədir. Olar şef. Gel. Arif neyin ediniz? O gece kulak burbası verdiniz. O bilecek Mehmet kimdi. Plan baş tutmadı şef. Fərdi izləyərkən qəribə bir mənzərələ üzləşdik. Nə oldu yenə? Dili udmu sən, dedə de görüm nə oldu? Heç bilmirəm necə deyim. Abala hələ öyrənməm, sən nəyi necə demək lazımdır? De görüm nə oldu, niyə baş tutmadı plan? Qızımız Leylanı Fəridlə gördük. Belə başa düşürəm ki, aralarında ciddi münasibət var. Dəqiq Leyla idi. Bəlkə Leyla oxşatmışsan? Təəssüf olsun ki, Leyla idi. Şef, sizin və sizin ailənizin təhlükəsizliyi... Rədd ol buradan! Mənim təhlükəsizliyim. Lənət şeytana. İşə bax. Bəddik, bəddik dalınca. Deməli, Leylanın dediyi Fərid buymuş. Ay sənim. Şahzadəm, axtarıb-axtarıb gör kimi tapdın. İbrahimlə Nazilənin oğlum. Hah, Mehmet, indi gəl. Buradan bir yol tap çıx. Fəridi aradın. Götürsəm onda Leylanın halını təsəvvür eləyirəm. Ona da imkan verə bilmərəm ki, o mələyin ətrafında fırlansın. Yox, buna imkan vermərəm. Deməli, nə olur olsun gərək bir yol tapıb Fərid uzaqlaşdırım. Nə xəbər, doktor? Salamatçılıqdır. Şükür, salamatçılıqdır. Şükür. Amma, Mamed, bugün gündüz xoşa gəlməz bir hadisə baş verir. Uşaqlar sərhədi keçəndə malların yarısı ələ keçib. Qurbangil qaçıb, Ömər gəlisə tutublar. Cəhənnəmə tutublar. Doktor, əlaqə yaradıb qurbanı təcili gətirin yanıma. Yaxşı. Təcili. Yaxşı ki, oğlunun şəkilini göstərdim sənə. Yoxsa birdən ölüb eləyərsən, oğlunu görməzsən. Bu vurmaqdır, tutmaqdır, silahdır. Bunu bildik. Şigəri həmişə aləsin yanında olsun. Hər dəfə atamla səni görüşdürmək istəyirdim, amma alınmırdı. Qismət bugün neymiş? Mənə bütün işlərimdə yardımcı olan ən yaxşı işçilərdən biridir. Mamedin yüzlərlə qız olub. Niyə məhz bu mələkdə ilişib qalıb?
sizin cennet adlandırdığınız bu cehennem sakinleri öz vicdanlarını, ruhlarını ancaq pul satanlar. İnşallah həkim onu anan sağaltsın, sonra qayıdıb gələcək, yaxşı?